Salam, Qanlı İzlər podkastına xoş gəlmisiniz. Mənim adım Günay. Mənim isə Günel. Mənsə Humay. Bugünkü hekayəni mən sizə gətirmişəm, daha doğrusu cinayəti. Başlamadan əvvəl sizə sualım var. Bilmək istəyirəm ki, dünyada heç vaxt seri katil ola bilməz dediyiniz bir şəxs varmı? Yəni ki, hər kəs, hamı ola bilər. Anam olar, atam olar, amma bu insan həyatı boyu ola bilməz. Elə bir insan varmı dünyada? Yəni ana ata biraz pis misal oldu, amma məsəl üçün. Mənim fikrimcə pis misal olmadı, çünki ana və ya ata da ola bilər. Uşaqlarımız da deyə bilmərəm, çünki uşaqlar da qatil ola bilər. Yəni yox. Mən sizə də deyərəm ola bilərsiz. Bəlkə yoldaşım, bəlkə belə 10% inanmaram ki, ola bilməz, amma heç vaxt deyə biləcəyim insan yoxdur. Heç özümə də deyə bilmərəm onu. Düzü biz bu iş demək istəmirəm. Mənim üçün çünki bu daha çox bir hobbidir. Başlamadan əvvəl düşünürdüm ki, yəni ki, hamılar, hər kəs ola bilər, amma həyatımda heç vaxt ola bilməz dediyim bir şəxs var idi. O da bizim bacımın həyat yoldaşı Yan. Yəni ki, dünya tərs dönə, o heç vaxt seri katil belə ola bilməz dediyim yeganə şəxs idi bəlkə də. Amma indi görəcəyik ki, həqiqətən də sözün əsl mənasında hamı ola bilər. Humay deyirsən ki, heç vaxt dediyi necə demişdin o cümləni? Ola bilməzdi. Elə bir olub, həyat kırıklığına uğrayırsan, keçib. Mənə çatmır. Ola bilməz ya bilməzdi. O da düzü düşüncəm elə də dəyişilməyib. O həqiqətən heç vaxt ömür boyu ola bilməz. Yəni hamı ola bilər, o ola bilməz. Yəni ki, onda o bacarıq, o xasiyyət, o o potensial heç bir şey yoxdur o insanda. Bugün biraz fərqli bir mövzu deməyək, mövzumuz təbii ki, bir mövzudur, amma fərqli bir seri katillə sizə gəlmişəm. Stanford Universitetinin araşdırmasına əsasən seri katillərinin ancaq 11%, daha doğrusu 11.4% qadındır. Biz həmişə kişi seri katillərdən danışmışıq, amma qadınlar barədə heç bir seri katillə gəlməmişik. Yəni ki, qadınlar çox nadirən seri katil olur. Cənubi Amerikadayıq. 4 noyabr 1905-ci ildə Alabamada Blue Mountain şəhərində Nancy Hazel dünyaya gəlir. Nancy çox şirin bir bəbə olur və çox gülümsəyir. Qonşu, qohum hamı onu çox sevir. Çox sevimli bir bəbə olur. Valideynləri sonra düşünür və Nancy-nin adını dəyişmək qərarına gəlirlər. Nancy artıq Nanny olur. Nanny bir kənddə, bir ailədə böyüyür. Hansı ki, çölə doğru, yəni insanlara doğru mükəmməl görsənmək istəyirlər. İndi Nancy adını məncə gözəl addır. Götürüb uşağın adı Nanny, uşaq bağçısı adını qoyurlar. Yəni tərcümədə uşaq baxıcısı gedir də. İnsan uşağına nə qədər nifrət edə bilər ki, gözəl adı götürüb təmiz korlaya. Nancy-dən Nanny-yə. Hal-hazırda bu məlumat məni çox şoka saldı. Adını saxlayacaq qız ya Nancy olaraq ya Nanny-yə çevirəcək özü. Neçə yaşına dəyişiblər bilirsən? Nancy-nin adını dəyişəndə, yəni Nanny adı olanda o çox kiçik olurdu. O daha bəbə olur. Yəni böyük olmur. Və valideynləri elə qərarına gəliblər. Düşünüblər ki, Nanny onun xarici görünüşünə daha uyumlu olar. Düşünürəm ki də indi görünüşünə görə adını dəyişiblər, uyğunlaşdırıblar. İndi gör necə indidən mən beynimdə düşünürəm ki, necə adamı tanıyıram insanları. Onların adını görünüşlərinə, xasiyyətlərinə görə dəyişsək, heç də gözəl bir yerə getməyəcək. Amma maraqlı olar. Günay sizi mənə necə baxanda dəyişir? nə ad qoya bilərsən? Sənə baxanda, nə bilim, səni Günellə tanımışam deyəndə çox çətindir. İş yoldaşım olsaydın,
Ya qonşuda biri olsaydın sənə qəşəng ad qoyar. Claudia, hə, olar. Yox, Claudia da. Səndə Claudia adı var. Ya Azərbaycan sayağı bir ad. Günel Günel gəlir də, elə sən hayasızlığına uyğundur məncə. Mama düzgün düşünüb. Bəzən insanları görəndə heyvan simasını təsəvvür eləyirəm, heyvanlara uyğunlaşdırıram. Nə bilim, filan kəs pişiyə oxşuyur. Humay kəpənək imiş. Mən də çox insan ləqəb qoyuram. Yox, görünüşünü deyir axı. Deyir ki, görünüşü nənəyə oxşuyurdu, nəni dedik. İndi mən də bəzən insanları, yəni heyvanlara bənzədirəm. Gərək mən insanlara artıq bundan Sən mənə sonra nə ad qoyardın? Wow. Onun hekayəsi fərqlidir. Ona görə Humay sən nə ad qoyardın? Səndə belə Jale kimi bir aura var. Sənə Jale qoyardım bəlkə də. Heç düşünmüsünüz ki, adınızın mənası? Mən keçən dəfə öz adımın mənasını Google-a yazdım ki, baxım onun kökü falan hara gedir. Adımın mənası xoşbəxtlik gətirən Tanrı. Hə. İndi Humay gözəl sözlər saydı öz adının mənasına görə. Mən də öz adımın mənasını demək istəyərəm. İndi Günellər məni izləyirsə, siz bu cəmiyyətin gülər üzüsünüz. Şən gətirən insanlarısınız. Yəni elin günüyük biz. Biz işıq veririk bu cəmiyyətə. Günəyin bu dediyinə qulaq asmayaq və davam edək. Qısqananlar var. Eşidirəm, qoxusunu da belə alıram. Nəni bir kənddə, bir ailədə böyüyür. Hansı ki, çölə doğru mükəmməl görsənmək istəyir. Ailəsi amma əslində çox kasıb olur və atası dəhşət sərt və ciddi bir insan olur. Atası həyat yoldaşına və uşaqlarına psixoloji baskı eləyir. James Hazel həyat yoldaşına və uşaqlarına heç nəyə icazə vermir. Heç kimin evi tərk eləməyə haqqı yoxdur. Sosial həyatları ola bilməz. Heç bir tədbir, ad günü və ya bayramlarda iştirak eləyə bilməzdilər. Evdə heç vaxt kifayət qədər yemək olmazdı. Həyat yoldaşı və qızları makyaj vura bilməzdi. Onun üçün ancaq tərbiyəli sayılan paltarlar geyinə bilərdilər. İndi bu dini ailədir məncə biraz da. Özünü güya dinə əsaslandırıb düyütləri yeyirdi. Düzü biz 1905-dən danışırıq, amma bu qədər abartıya da gərək yox türklər demişkən. Almanya ya da Avropa ölkələrində heç də fərqli deyildi. Qadınlar işləmək istəyəndə kişilərindən icazə kağızı belə alırdılar. Deməyək ki, indi biz Azərbaycanlarda onsa indi də belə bir həyat şərti ilə yaşayan insanlar çoxdur, amma Avropa ölkələrində və yaxud da Amerikada belə həyat həmişə olub. Yəni bir əsr hələ keçməyib və bu tərzdə yaşayan insanlar yaxud da dövlətlər hələ də var. Yəni heç kimə deməyək ki, buna bax necə yaşayırlar, nə tər şey eləyirlər. Yox, mən başa düşürəm. Mən də bilirəm ki, o devirdə 1900 məsəl üçün 50-ci ildə falan qadın boşanmaq istəyəndə səbəb gətirməli idi. Ərinin onun döyməsi elə də səbəb kimi məsəl üçün götürülmürdü. Aldatmaq da götürülmürdü. O ər ki sənin evinə yemək gətirirsə qəbul eləyəcəkdim. Başa düşürəm. O qədər geri düşüncələr çox idi. Düzü bu devirə də baxanda qəbul eləyə bilmirəm, amma o devirdə də məncə qəbul eləyə bilməzdim. Belə ər olan yerdə qadın niyə evlənirsən? Bu həyatı özünə niyə rəva görürsən deyər. Hətta doğubda o dünyaya hələ uşaq da gətirib verirsən, qoyursan ki, belə yaşasınlar. Bəlkə orada mən də qatilə dönüşərdim. Çünki hobim yox, bir şey yox, bir şey icazə yox. Nədənsə bu əsəb sinir sistemi çıxartmalıyam. Mənə ən çox pis təsir edən odur ki, o kişilər ki, ailələrini hər şeydən məhrum edirlər və evdən çölə çıxmalarına icazə vermirlər. Nə var, adı var, sanı var, sayğısı var falan, onu qorumaq istəyir. Niyə elə bilirlər ki, bu ailənin sayğısını, azını mundarlayan şəxs qadın ya onların uşaqlarıdır. Özün və sən nəsən, Tanrı yerinə qoymusan özünü, o sayğının simvolu kimi şey deyirlər. Azərbaycanın bir çox yerində var da hələ ki yoldaşdan icazə olmadan hətta işə gedən də yoxdur. Onu geyinmə, bunu geyinmə, bu yoxdur. Hələ o geri düşüncələr qalıb bəzi yerlərdə, bəzi
belə deyim, kəndin bir çoxunda məncə kim razı deyilsə öz fikrini bildirə bilər. Amma biz görürük də televizora açan kimi üstümüzə gəlir bu məlumatlar. Amerikada o ənənəvi həyat tərzi Hələ var. normaldır, hələ Var, də var. hələ də onlarda da çoxsunda var. Çünki onlar da hələ o geridə qalıb. Amma istəyənlər də çoxdur da o həyat tərzini. Özümə məsəl üçün bu həyat tərzi rəva görə bilmərəm. Neynirəm o qıpıqlığı, elə həyatı sərbəst bir dəfə dünyaya gəlirik. Bir dəfə gəldiyimizdə istədiyimiz kimi yaşamayacağıqsa, neynirəm onda? Həqiqətən bu kritik bir mövzudur. Yəni Hə, bu podkastda buna daha çox toxunacağıq. Çünki toxunmalıyıq. Bu haqqda danışmalıyıq ki, biz qadınlar niyə özümüzü əzdirməliyik? Bir dənə dediyinə görə, hə. Davam eləyək. Həyat yoldaşı və uşaqları tamamilə cəmiyyətdən kənar bir həyat sürür. Özü həmişə deyirdi ki, bu elədiklərim və gördüyüm tədbirlər ailəmin güvənliyi üçündür. Məsələn, deyir ki, qızımın başına nəsə gəlsə, bu yalnız və yalnız onun öz günahı olar. Açıq geyindiklərinə görə olar. Yəni günah kişilərdə deyil, günah qadınlarda da. Nəni sonrakı sorğularda deyir ki, o kənddə bir kişi tərəfindən təcavüz olunub və bunu atasına deyib. Amma atası Neniyə inanmır. Anası da ona heç bir zaman dəstək olmur. Beləliklə Neni çox sakit olur və özünə qapanır. Çox vaxt otağında olur və demək olar ki, heç kimlə danışmır. Və əlbəttə ki, Neninin bu zamanlarda dostları azalır, özünə qapanır və Neninin bir xəyalı olmağa başlayır. Neninin həyatında yaxşı, düzgün bir kişi obrazı olmayıb. Amma yenə də Neninin bir xəyalı var. Neninin ən böyük xəyalı ağ atlı bir prens tərəfindən sevilməkdir və onunla xoşbəxt bir ailə qurmaqdır. Bu xəyalını heç vaxt buraxmır və qızlar, qadınlar nəzərə alın ki, ağ atlı prens dediyimiz şəxs bir varlıq yoxdur. Neninin beləliklə həyatında bir məqsədi olur. O, prensini tapıb və xoşbəxt olmaq istəyir. Atası, yəni Jamesin, amma Neni ilə bağlı başqa planları var idi. O, Nenini özünə uyğun bildiyi bir kişi ilə evləndirmək istəyirdi. Beləliklə, Neni atası tərəfindən 1921-ci ildə, yəni 16 yaşında bir evliliyə məcbur edilir. Nəzərə alaq ki, 1900-cü illərin əvvəlində baş vermiş bir hadisədir. Qısası çox da belə faktiki bir məlumatlar yoxdur. Yəni bu məlumatların əksəriyyəti Nəninin sonradan danışdıqlarına əsasəndir. Yəni həqiqətən də təcavüz olunub, olunmayıb bu bilinmir. O yanısa deyir ki, mən təcavüz olunmuşam. Bunu atama dedim, amma atam mənə heç bir zaman inanmayıb. 1921-ci ildə, yəni 16 yaşında bir evliliyə məcbur edilir. Atası qızına uyğun bildiyi adamın adı Charlie Breaks idi. Neni Charlie ilə evlənmədən 4 ay əvvəl tanış olur. Atasının bu evliliyində böyük bir müsbət görür. Atası qızını Charlie ilə evləndirməklə qızı üzərində olduğu bu kontrolu itirmir və eyni zamanda maddi cəhətdən az da olsa rahatlama olur. Demək qızını satır da. Bildiyimiz qədər hələ də elələr də artıb. Qızın istəyinə kənd tərəflərə deyək, bəlkə şəhərdə də var, baxmırlar və öz uyğun bildiyi ailəyə verirlər. Çünki sən nə bilərsən adı ilə. O uşaqdır, o bilməz, biz bilərik, onunla biz evləndiririk kimisindən. ümumiyyətlə qadınlar ya da qızları evlənmə məqsədi çox vaxt siyasi ya da iqtisadi olur. Ailələr içində də hə imkanlıdır, rahat olacaq, amma hansı bir psixi xəstənin yanına verdiklərini düşünmürlər, döyüləcək, başına oyun gətirəcək. Sən nə evdən gəlmisən, sənə nə gün veririk. Keçmişdən bu günə heç nə dəyişilməyib. Qadınları hələ də satın alırlar. Heyvan olsun ya da nə bilim yeməklə olsun ya da maddi cəhətdən pulla olsun. Həmişə qadınları evləndirəndə, yəni elə ənənəvi ailələrdə düşüncə, mən biraz da olsa maddi cəhətdən rahatlayacağam. Çünki evdən gedir rahatlayacağam, bir boğaz azaldı ya da ki varlı birinə ya da imkanlı birinə gedib və onlar mənə dəstək olacaq. Yəni qadınlar siyasətdə də belə olsa həmişə bir məqsədlə verilib başqa bir ailəyə. Qadınlar həmişə bir siyasi ünsur kimi istifadə olunub və məncə də gələcəkdə də, yəni ki, hələ çox uzun vaxt olunacaq.
Neni sonra bu vaxtlar üçün deyir ki, mən 1921-ci ildə evləndim. Çünki atam bunu belə istədi. Bir adamla hansı ki mən heç 4-5 ay tanımırdım. Bir adamla hansı ki heç ailəsi yoxdur. Onun ancaq bir anası var idi və o heç evli deyildi və ona görə sonra bizim yanımıza köçüb və birə-bir James kimi idi. Yəni atam heç nə icazə vermirdi. Yenə də Neni yoldaşı ilə uzun vaxt bir yerdə qaldı. 1921-ci ildən 1927-ci ilə qədər onlar evli idi və onların 4 uşağı olur. Charlie nə yaxşı yoldaş deyildi, nə də yaxşı ata deyildi. O evlilik müddətində Nenini dəfələrcə aldadıb. Uşaqlarına baxmırdı. Nenini və onun istəklərini ignor eləyirdi. Neni bu qədər stresə dayana bilmərdi. O içməyə və siqaretə başlamışdı. O siqareti içməyə başlamışdı, dözə bilməyib. Mən artıq özümü pəncərədən atmış kimi görürəm. Yəni indiki zamanənin insanıyam deyə, elə şeyə dözümüm yoxmudur deyə bilmirəm. Yəni bəlkə də keyfiyyətli ruhum və s. yoxdur, onun qədər dözümlü. Amma həqiqətən mən artıq deyəsən evi bombalamışdım. O zəmanədən asılı deyil məncə. Heç bir qadın belə şey dözmə məcburiyyətində deyil. O devirdə məncə qadınların səsini qısırdılar deyə ona dözmək adı ilə üstün bağlayırdılar, dilə gətirmirdilər. İndi çox şükür ağzımızı aça bilirik, buna qarşı çıxa bilirik, öz dəyərimizi bilirik də. Deyir, bir ölkəni idarə eləmək istəyirsənsə, diktatura rejimində gərək cəmiyyətin bilik səviyyəsi aşağı olsun, ya da gücü olmasın. Gücünü əlindən al, başına vur. Qadınları da elə tərzdə şey eləyiblər də, yəni hüquq vermə, bilik vermə, təhsil vermə, onu vermə, bunu vermə, istədiyini də elə bil. Hökm eləyə bilirsən də belə insanlardan. Sadəcə bildim ki, bu podkastda deyəsən mən çox əsəbləşəcəm. Yəni səsim istəmirəm Humayı çox burada kəsim yarıdan. Özümü bəzi yerlərdə hələ tutmuşam, amma çox əsəbləşəcəm və bəzən də sizə yansıdacağam ki, bilin, biz də qadınıq, biz də bunların hamısından keçirik. İcazə vermərəm ki, bir qadın olaraq mənim yoldaşım mənə belə davransın. İndi belə mən başa düşürəm ki, siz Nənini dəstəkləyirsiniz hələ ki. İndi isə ilk hadisə baş verir. Görək bu hadisədən sonra siz hələ də Nəninin fanatı olacaqsınız ya yox. 1927-ci ilin başlarındayıq. Charlie işdədir və Nəni 4 uşaqla evdə təkdir. Nəni ev təmizləyir, uşaqlarına baxır, qaynanasına baxır və hər şeyin stresini tək başına çəkir. Charlie işdən evə gələndə ayağı ilə girən kimi o yüksək bir qışqırıq eşidir. 2 ortancıl uşaqlar qışqırır. O vaxtları təxmini 2-4 yaşları var. Onlar ağrıdan yerə düşüb qışqırırlar, qarınlarını tuturlar. Charlie sonra deyir ki, uşaqlar elə görünürdü ki, elə bil ölümlə savaşırlar. Charlie bunu görəndən qısa müddət sonra 2 uşaq birdən ölür. Bu hadisə 1927-ci ilin başlarında baş tutur. Təəssüf ki, sonsuz sayda məlumat yoxdur bu barədə. Oğlan uşaqları idi. Yəni məlumatlara görə qız uşağı idilər. Amma Nəni bu hadisəni qida zəhərlənməsi ilə bağlı olduğunu deyir və heç kim Nənini sorğulamır. Qonşular, dostlar, ailəsi, polis, həkimlər ona inanır. 2 uşaq heç bir zaman həkim tərəfindən yoxlanılmayıb. Çünki o 2 uşağını itirmiş bir anadır və hamı ondan yazığı gəlir. Yoldaşı Charlie-nin içinə isə bir şübhə düşür. Charlie düşünür ki, Nəni uşaqları zəhərləyib. Charlie ən böyük uşağını, yəni Melvinanı götürür və oradan qaçır. O deyir ki, mən o qadınla daha bir yerdə yaşaya bilməzdim. Siz indi düşünürsünüz ki, o əslində yaxşı atadır. Çünki o uşağını götürüb qaçıb. Amma unutmayın ki, onların 4 uşağı var idi. Mən də soruşacaqdım, o 4-cü hara getdi? Məncə yaxşı ata deyil. Qızına təmas salan atalar çoxdur. Məncə burada nəsə bəlkə çıxdı. Bu 2 qızı ölüb zəhərlənmədən.
nəsə mən yozmağa başlayacağam. O ikisi məncə bəlkə ata nəsə eləyib ananın üstünə atır, o da ola bilər. Ya da ana bu həyatda onları xilas eləmək üçün bəlkə nəsə eləyib, ya həqiqətən yeməkdən zəhərləniblər. Görək nə çıxacaq. Əlbəttə Charlie Melvinanı götürməklə bir məqsədi var idi. O da ortaya çıxacaq. Amma insanlar düşünür ki, yəni ki, başqa bir teoriyada internetdə elə idi ki, o böyük uşağı ona görə götürüb, çünki digəri hələ körpə idi və onu götürə bilməzdi. Onun baxımı daha zor olardı. Ona görə böyüyü götürüb. Amma bəli, götürməklə bir məqsədi var idi. 2 uşaq ölüb, bir uşaq atası tərəfindən qaçırılıb və Neni indi ən kiçik körpəsi ilə tək qaldı ortada. Və bu bir qadın üçün 1920-ci illər üçün heç də gözəl deyil. Atası niyə ancaq böyük uşağını götürüb, o da danışacaq. Kiçik bir spoiler, Neni niyə 2 uşağına bunu eləyib, heç vaxt deməyəcək. Motivi nə idi, indiyə qədər bilinmir. Onda demək həqiqətən öz anası zəhərləyib, başqa baskı və şərait yaşayırdılar deyə belə də qınaya da bilmirəm. Bu dövrdə olsaydı çoxdan da qınaq gələrdi o anaya. Çünki öz nənəmizdən eşitdiyim hekayələr var. Ona görə qınaq yoxdur. Donuz anbarında yatızdırdıqların da olub öz anaları tərəfindən. İt kimi çırpıblar, nə bilim başlarına oyun gətiriblər. O qədər hekayələr olub ki o dövrdə. Ona görə qınaq yoxdur. Məncə nəsə həqiqətən bir ana olaraq da demək istəmirəm, bir motiv var ki, insan övladına bunu eləyə, amma o dövrün psixologiyasına uyğun bir motiv məncə var. Əgər o eləyibsə, sən demiş, mən də günahlandıra bilmirəm. Çünki öz başına o qədər hadisə gələndən sonra və həyat yoldaşı da elə bir insan olduğuna görə öz qızlarını bəlkə də bu pox həyatdan qurtarmaq istəyib. Mən o yoldaşı zəhərləyərdim. Niyə o bir tərəf qınayıram ki, get qaynana ilə yoldaşı zəhərlə də uşaqlara nə edirsən? Kiçik bir informasiya verim, yəni bununla əlaqəli deyil. Bəlkə siz bilərsiniz, pişiklərdə görərsiniz bəlkə də. Əgər pişik görəndə ki, uşaqlarından, təzə balalarından bəziləri xəstədir və ya həyatda qalması çətindir, pişiyin anası balasını diri-diri öldürür, yeyir. Mən də görmüşəm bir dəfə. Dəhşətli bir şeydir, amma sonra düşündüm ki, bu da təbiətin bir qanunudur. Yəni öz balasını xilas eləmək istəyib. Yəni mən demirəm Neni öz balasını, uşaqlarını xilas eləmək istəyib, amma səbəbini heç bir zaman deməyib. Polis düşünür ki, yoldaşı onu dəfələrcə aldatdığına görə Neni bunu eləyib ya da, yəni təkrar edirəm, bu polisin düşüncələridir. Əri, yəni yoldaşı Nənini dəfələrcə aldatdığına görə ya da ki, cavan yaşda 4 uşağa malik olduğuna görə onu dəstəkləyən bir həyat yoldaşı, ona əzab verən bir qaynana ilə dözə bilmədiyinə görə bunun əsəbini uşaqlarından çıxarıb. Yəni bu polislərin düşüncələridir. Psixoloqların və ekspertlərin düşüncələri isə tamam ayrıdır. Yəni sizin də düşüncələrinizdən tamam ayrıdır. Onlar düşünür ki, Neni uşaqlarını ancaq xəstə eləmək istəyib. Yəni öldürmək əslində məqsədi deyildi. Və bu bir xəstəlikdir və bu xəstəliyi siz tanıyırsınız. Bəli, bu xəstəliyin adı Münchhausen adı. Bu vəziyyətdə isə daha doğrusu Münchhausen nümayəndə sindromu. Yəni Münchhausen xəstəliyi bu deməkdir ki, bir insan, bir şəxs başqaları ondan yazığı gəlsin deyə özünü bilə-bilə xəstə eləyir və ya xəstə göstərir. Münchhausen nümayəndə isə biraz fərqlidir. Başqa adı isə Münchhausen proxy xəstəliyi. Burada isə bir şəxs başqasını bilə-bilə xəstə eləyir və beləliklə xəstə insan insandan asılı qalır. Beləliklə insanların da ki, digər insanların cəmiyyətinin yazığı gəlir ki, ay nə qəşəng baxırsan, o xəstədir, sən bütün həyatını ona adayırsan. Bu isə daha çox ana ilə uşaq arasında olur və bu vəziyyətin sonu çox vaxt ölüm olur.
Nenidə bu xəstəliyin olma ehtimalı çox idi. Neni ailəsini çox sevir, uşaqların həmişə qayğısında qalırdı. Yəni bu qonşuların digərlərinin dediklərinə əsasən idi və ola bilsin hər şey ona çox gəldi. Bir il sonra, yəni 1928-ci ildə Charlie geri qayıdır. Charlie'nin yeni sevgilisi var və indi qızı Marvi ilə Neninin yanına gəlir. Və sizcə nə olmuş ola bilər? Sevgilisi qızıdır. Qızına təmas salıb, ya qızını satıb, evləndirib. Ay, sən üz ifadən əməlli çox ləzzət edir insana. Charlie indi qızını alıb Neninin yanına gəlir və deyir ki, mən boşanmaq istəyirəm. Əgər sən mənimlə boşanmağa razı qalsan, sənə qızını Marvini verərəm. Yəni qısası indi qızını niyə onun özü ilə götürdüyü ortaya çıxır. Neni Charlie-dən boşanır və beləliklə Charlie Neninin yoldaşlarından yeganəsidir ki, həyatda qalır. O Marvini əslində götürməyinə bir səbəbi var idi. Qızını alır, bir sevgili tapır və o sevgilisi ilə rahat evlənmək məqsədi ilə qızını anasına geri verir ki, yəni öz işinə, həyatına davam eləsin. Yəni təzyiq mənasında alıb, heç olmasa təzyiq olub da uşağın başına oyun gətirməyib. Mən o cəhətdən çox rahatladım. Düşünürəm ki, bizim indiki həyatda fərqlidir. Bizdə indi belə bir vaxtımıza belə bir şey baş verirsə, deyərik ki, gəl biz boşanaq, mən sənə maşın alaram, ev alaram. Amma gəl boşanaq da təki. Bu amma qızını verir. Neni indi 2 qızı ilə tək yaşayır. Böyük qızı Melvin və balaca qızı Valerin. Neninin pula ehtiyacı olduğu üçün bir pambıq firmasında işə başlayır. Amma bu Neninin heç də xoşuna gəlmir. Bu çox ağır bir iş olduğu üçün Neni bunu sevmir. Neni hələ də ağ atlı prensini istəyir. Amma onun yerinə 2 uşağı ilə tək qalıb və işləmək məcburiyyətindədir. Neni indi axtarışa çıxır. Və Neni əgər indiki vaxtımızda yaşasaydı, o 100% Tinder'dan istifadə eləmiş olardı və çox da gözəl istifadə eləyərdi. Qəzetlərdə elanlara baxır. Evlilik elanlarına. Bu elanlarda tək yaşayan kişilər və qadınlar özünü təqdim eləyib və özünə həyat yoldaşı axtarırdı. Neni indi oturub ətrafında yaşayan kişilərə baxır. Yəni yalnızca öz ətrafında deyil, digər bütün şəhərlərdə ki qəzetləri əldə edir və tək-tək elanlara baxırdı və orada özünə birini seçir. Kişinin adı Frank. Frank Kersels. Frank 23 yaşındadır, bir firmada, fabrikdə işləyir və o bir başqa şəhərdə yaşayır. İndi düşünürsüz ki, o başqa şəhərdə yaşadığına görə Neni ona yaxın durmaz, sevə bilməz və s. Xeyr. Neni bu vəziyyətdən çox da rahat qəbul edir və yəni Franklə bir həyat sürmək üçün onun yanına köçür. Neni və Frank indi ünsiyyət qururlar. Onlar bir-birinə məktub, şeirlər yazırlar. Frank çox karizmatikdir və beləliklə Neni ona tez aşiq olur və dediyim kimi bir yerə köçürlər və ikisi tez evlənir. Yəni ki, o bizim kimi aylar keçsin, illər keçsin, xeyr, onlar çox qısa vaxtda evlənirlər. İlk başlarda hər şey mükəmməl görsənir. Hər şey Neninin xəyalındakı kimidir. Amma qısa vaxt sonra hər şey pisə çevrilir. Frank əslində alkolikdir və o da Nenini aldatmağa başlayır. Charlie-dən də belə pisdir. Çünki Frank polisə belə düşmüşlüyü var. Nenini döyməyə başlayır və bir gecə Frank alkolik bir vəziyyətdə evə gəlir və Nenini təcavüz edir. Bu qədər işgəncəyə rağmen onlar yenə də 16 il evli qalırlar. Yoldaşını nə qədər sevməsə belə və həyatından nə qədər nifrət eləsə belə, yenə də onun yanında qalır. Çünki özlərinə belə cəza kimi mən seçdim, mən elədim, mən qalacam kimi qalırlar. Bəlkə düzələr adı ilə ya da uşaqlara görə dözürlər ki, güya dözməliyəm, uşaqlarıma gələcək verməliyəm. Özlərini məcbur eləyirlər buna. Çox yanlış bir düşüncədir məncə. İşgəncələrə, bıçaqlamalara, ona buna dözüb hələ də qalanlar, hələ indiki dövrdə də çoxdur. 1947-ci ildə hər şey dəyişilir. Melvina evlənir və onun bir oğlu olur. Oğlun adı Robert. Neni artıq sözün əsl mənasında bir neni olur.
Neni çox şirin bir nənə olur. O Melvinaya dəstək olur, Roberti sevir və ikisine həmişə çoxlu şirniyyatlar bişirir. Eyni zamanda amma Neni çoxlu içki içir və Franklə özü olduğu yoxluq həyatına görə çox da əzab çəkir. İkisinin çoxlu pulu olmur, çox kasıb olurlar və Neninin ağlına dəhşətli bir fikir gəlir. Neni bəbə Robertin üzərinə bir həyat sığortası bağlayır. Məbləğ $500. İndiki pulumuzla, indiki məzəmə ilə təxminən $7000. Və Neni, siz yəqin ki, artıq başa düşərsiniz ki, indi nə baş verəcək. Melvina çox vaxt Roberti nənəsinin yanına qoyur, çünki o anasına təbii ki, inanır və güvənir. 1945-ci ilin iyul ayında bəbə Robert nənəsində olur və o günü Robert birdən-birə xəstə olmağa başlayır. O günü günorta vaxtlarından sonra Robert ölür. Hər şey birdən-birə baş verir. Sonra məlum olur ki, Robert havasızlıqdan ölüb. Səbəbi ürək problemi olması ola bilər, yəni həkimlərin dediklərinə əsasən və ya yastıqla boğulmaq nəticəsindən də olmuş ola bilər. Təəssüf ki, bunu tam olaraq tapa bilmədilər. Uşağı olanlar bunu bəlkə də başa düşər. Yeni doğulmuş uşaqlarda yorğan, yastıq falan yanında yatızdırmaq əslində olmaz. Azərbaycan dilində adını bilmirəm, amma qəfildən baş vermiş uşaq ölümü kimi indi sözlü hərfi tərcümə eləyim mən bunu. Onun da səbəbi tam məlum deyil. O da havasızlıqdan ola bilər. Yəni uşaq yastığa fırlandı başını. Yəni uşaqlar çox da fırlana, hərəkət eləyə bilmirlər deyə özlərini o vəziyyətdən qurtara bilmirlər deyə boğulurlar. Ona görə uşaqları yatızdıranda yorğanla yatızdırmayın deyirlər, balışla yatızdırmayın deyirlər. Elə bir pijama geyindirmək lazımdır ki, yorğan kimi isti saxlasın. İndiki dövrdə indi biraz daha çox ağlıyor, çünki keçmişdə uşaq ölümünün sayı artıq olub. Ona görə çox da sorğulamayıblar. Uşağı bastırıblar yorğanın içinə. İndi mən biraz görmüşəm, xaricdə də görmüşəm, fərqli uşaq həyata gələndə uşağı necə geyindirmələrindən. Bir dəfə çıxmışam xəstəxanadan, görürəm təzə doğulmuş uşağı bastırıblar. Kəpənək balaları olur, soğan kimi büküblər uşağı. Uşağın bir dənə gözləri görünür. Kaleskaya da qoyublar. Kaleskanın üstünü də bastırıblar bir dənə balış yorğan kimi bir şeylə. Uşaq yazıq nəfəs ala bilmir. Onu da düşünürlər ki, uşaq istidən, havasızlıqdan boğulur. Belə bir qayda var. Özünün nə geyinmisənsə bir qat artıq geyindir. Ondan artığa həqiqətən ehtiyac yoxdur. Yəni yazıq uşaq istidən ya da havasızlıqdan öldürmək olur. Amma qəflətən o uşaq ölümü də var ki, uşaq yatdığı yerdə beyin nəfəs almağı dayandırır və beləliklə uşaq nəfəs almağa durur. 1 yaşa qədər o təhlükə var. Ona görə bir çox valideyn burada fikir verir da, bastırmayanda da məsəl üçün elə göz qabağında da bir də görsən uşaq olur yamyaşıl, dodaqları rəngi dönür. Çünki beyin dayandırıb nəfəs almağı. Eləliklə də boğulurlar uşaqlar. 1 yaşa qədər çox təhlükəlidir. Mən öz oğlumda dəhşətə qalırdım. 1 yaşa qədər elə titizlə gözümü ayırmırdım ki, o an İraq olsun, heç kimdə baş verməsin, olmasın. Çünki elə o anda ölənlər çox olub. Yəni qorxudursan, diksindirirsən, uşaq yenə özünə gəlir, nəfəs almağa başlayır. Yəni o an sən yatmısansa və o baş verirsə yatma dövründə, yəni gecədə. Ona görə ölü uşaqla qarşılaşa bilərsən səhər. İndi qorxutmaq istəmirəm. Amma şey var da bizdə instinkt. Biz uşaq həyata gətirəndə yatmırıq demək olar ki. 5 dəqiqədən bir gözümüz açıqdır, görüm nəfəs alır, nə bilim burnuna barmağımızı tuturuq ya da güzgüdən bir şeydən görə ki, nəfəs alır. Amma deyirlər ki, bu genetik çatışmazlıq var nəsə bədəndə. Onlarda olanda o beyin dayanır, o nəfəs almağı dayandırır. Məncə o uşaqda ondan da ola bilər. Bəlkə o devirdə məlum deyildi. Yəni 1 yaşa qədər inkişaf indi başqadır da. Bir həkim ailədə belə bir uşaq belə keçinmişdi. Ana deyir ki, mən uşaq həkimiyəm, amma öz uşağım belə keçindi. Burada nə etmək lazımdır? Bir video İndi çəkmişəm. kimsə qorxmasın, hamilədirsə, uşaq dünyaya gətiribsə ya da gətirmək istəyirsə. Amma daha çox nəzarət edin. Bastırmayın bu uşaqları. Qorxmağa da ehtiyac yoxdur. Sadəcə bunu bilin. Boynu istədisə uşaq olsa bədən istədi. Nəysə, bu podkastdan sonra bir analıq podkastı da açarıq. O haqqda da biraz deyərik Uşaq sizə. baxımı. Uşaq baxımı ilə əlaqədar. Güney bir cümlə demişdi, onu əslində dəstələmək istəyib bir cümlə əlavə eləmək istəydim. Bir də gözə yadıma salım.
Hə, Günel dedi ki, o zaten 5 dəqiqədən bir oyanırsan. Onun əslində səbəbi var. Çünki araşdırmalara əsasən ana il bu həqiqətən yalnızca ana ilə uşaq arasında olur. Yəni ata ona görə ata ilə yan vurur, yatır. Oyanan ancaq və ancaq ana olur. Bunun da səbəbi isə ana ilə uşağın arasındakı o bağdır. Uşağın və ananın genetikası həmişə bir-birinə bağlı olur. Oyanmalar və s. ona görədir. Ya ürəyində bir problem, ya da ki, yastıqla boğulmaqla ola bilərdi uşağın ölümü. Polislər bunu dərindən araşdırmırlar, həkimlər də bunu dərindən araşdırmırlar. Uşağı, yəni ki, qızı Melvina anasından heç bir zaman şübhələnmədi və beləliklə uşaq basdırılır və bir neçə həftə sonra Neni sığortadan pulu alır. Yəqin ki, ananın sığortadan heç bir xəbəri yox idi. Nənə gözəlcə gedib onu bağlayıb, hamı bir xəbər. Vergi ID-dir. Yox, deyəsən Amerikada sığorta ilədir. Sığorta ID-si çox da belə qorunmuş kimi bir şey deyil o dövlət tərəfindən və ya ailə və ya insan tərəfindən. Yəni kim istəsə, mən indi gedib Günayın sığorta ID-sini götürüb Günayın üzərində həyat sığortası bağlaya bilərəm. İstədiyim ki, heç Günayın dünyadan xəbəri yoxdur. O hamıya bağlaya bilər. Mən sənin uşağın üçün hədiyyə olaraq özümə gedib bağlayıb kontakt nömrəsi və vergi nömrəsini verirəm. Başqa heç nə. Sonra da verərəm. Heç kim də sorğulamır da bu Mən də şeyi. sorğulamaram, çünki bir nənə olaraq uşağıma həyat sığortası bağlayırsa, o gələcək üçün də. Yəni mən sığorta Xeyr. işçisi kimi belə düzgün varsa, mən istəyərdim ki, o körpənin anası da gəlsin, o imzanı atsın ki, xəbərim var, icazə verirəm. Amma elə bir şey yoxdur da. Yəni nənə gedir deyir adı, kodu falanı, gəl mənə sığorta ver uşağın üstündən. Nəysə elədi. Amma o sığorta indi görək də nələrə mail olacaq. Dediyim kimi keçmişdə olduğu üçün çox məlumat yoxdur, amma böyük ehtimal xeyir yox idi ananın bundan məlumatı. Uşaq torpağa verildiyi gün Frank bir komment bildirir. O deyir ki, sırada mən varam. Yəni, çox da tupoy deyilmiş, amma yenə də yanında qalır. Boşanmır. Qısa vaxt sonra Melvina yenə hamilə qalır. Neni yenə qızına dəstək olur. Doğuş vaxtı Neni qızının yanından bir dəqiqə belə olsun ayrılmır. Doğuşdan sonra həkim və medstralar otaqdan çıxır. Təbii ki, Melvinanın həyat yoldaşı yanında deyil. Otaqda yalnızca artıq yeni doğulmuş bəbə, Melvina və Neni var. İndi yenə çox iyrənc bir şey, bir hadisə baş verəcək. Melvina təzə doğuluş olduğuna görə çox yorğun olur və yuxulu halında bunu görür və sonra, illər sonra bunu deyir. Çünki özü gördüklərinə inana bilmir və bunun bir yuxu, bir xəyal olduğunu düşünürdü. Göz ucunda görür ki, anası yanından qaçır və bir iynə götürür. İynəni bəbənin başına vurur. Melvina dediyim kimi bu hadisəni polisə danışmır, onun bir xəyal olduğunu düşünür. Tezə doğulmuş körpə elə orada ölür. Yəni hava vurub başına. İndi məndə qınaqlar artdıqca artır. Demək oğlunu o qəsdən öldürüb, bunun içində vardı uşaqlara qarşı nifrət öldürmə. Bu bəbəni həqiqətən niyə öldürdüyü heç bir səbəbi əslində yoxdur. Pul almadı, yəni ki, sığorta bağlamamışdı, uşağa qarşı bir nifrət gülünmür. Yəni həqiqətən də ya o qızını özünə istəyirdi, qızını bölüşmək istəmədi və ona görə uşağı öldürdü, amma həqiqətən səbəbsiz yerə uşağı öldürdü. Yəni Mən onu da deyim, dünyaya gətirirsən, tak deyə qonaqlar yığışır evə. Hər kəs əlinə uşağa vurur. Kim nə niyyətlə vurur, nə istəklə vurur bilinmir. Hamı birdən olur, bu deyilək onu. Xeyr, nə öpməyə icazə verin, nə toxunmağa icazə verin. Yəni təzə doğulmuş, infeksiya götürə bilən bir varlıqdır orada. Bu indi iynələyib də, amma hər şey uşağa nəsə eləyə bilər. Əlini yuduzdurmadan heç olmasa bu uşağa toxundurmayın bir neçə ay. Mənim elədiyimi eləyin, Günel də elə mənim elədiyimdən irəli gəlib o da elə eləyib. Mən uşağımı dünyaya gətirəndə ancaq yoldaşım yanımdaydı. 40 gün mənim evimə heç kim gəlmədi, getmədi, çünki mən icazə vermədim. dünyaya gələn bəbənin ölümündən 2 ay sonra, yəni biz artıq 1949-cu ilin sentyabr ayındayıq və artıq sıra gəldi Franka. Şükür. Frank o günü itişməyə getmişdi və
İçkili halında axşam evə dönür. Nenniyə təcavüz edir və bu artıq Nenni üçün son nöqtə olur. Nenni Frank'in çöldə unutduğu içkili butulkanı alır və içinə azen doldurur. Düzü o azeni də hardan tapır, məlumat yoxdur təəssüf ki, amma içinə azen doldurur. İçkini Frank'a verir və Frank həmin gecə ölür. Neninin 2 uşağında baş verən simptomların eynisə Frank'da olur. Polis Nennidən şübhələnmir. Frank dəhşətli alkolik olduğu üçün onun spirt zəhərlənməsi olduğunu düşünürlər. Eyni zamanda unutmayaq ki, Neninin istifadə etdiyi azen əslində hər insanın, daha doğrusu hər məməli heyvanın bədənində tapılan bir maddədir və onun simptomları bir neçə başqa xəstəliklərlə əlaqəli olduğuna görə bir insanın ölümünün azen zəhərlənməsindən olduğunu ağla gətirmək heç də asan və ya sıradan bir şey deyil. Simptomlardan biri məsələn ürək-damar çatışmazlığıdır. Qısası bir insan öləndə ağla ilk gələn şey azen deyil. Ölüm səbəbi çox təbii görsənir. Yəni əgər azenlə bir insan ölübsə, demək olar ki, gərək həkimlər hər ölən insanı azen zəhərlənməsinə görə autopsiya eləməlidir. İndi siz qadınlara bir öldürmə yöntəmi göstərmiş kimi olmasın. Yəni ağlınıza gətirməyin. Kimin ağlında varsa ağlınızdan çıxardın da. Yəni bu Artıq hər şey Timudan sifariş etmək olar. Gündəlmən də deyəsiydim ki, Naruto makinayasına azen əldə eləmək o qədər asan deyil. Timunu unutmuşam. Cüzü Timuda mən azen sifariş eləmərəm. Böyük ehtimal vaxtı keçmiş olar. Yəni daha yaxşı təsir göstərər. Artıq biz 1940-cı illərin sonlarındayıq və Nenni artıq 5 insan öldürüb böyük ehtimal, 4 uşaq və 1 yetişkin. Öldürmə metodu isə həmişə eynidir və ən çox sevdiyi metod isə zəhəri bir piroq halında qurbanına verməkdir. Nenni indi yenə subaydır və o yenə qəzetdə elanlara baxır. North Carolina, Lexington şəhərində R.T. Lange adında birini tapır. Onlar 3 gün sonra evlənirlər. Wow! Düşünürəm ki, onları necə tapır, nə deyir, necə evlənir, onun metodunu öyrənsin. İnan necə öldürür heç vecmə deyil. Bu millət necə tapır qapazlayır bu insanları. Yəni bəzən eşidirik ya da özümüz də yaşamışıq. Bir nəfərdən o qədər çox xoşumuz gəlir, deyir ya artıq bu mənim olmalıdır. Proyekt halına salırsan, plan qurursan, addım-addım işləyirsən, yenə də istədiyinə nail olmursan. İndiki zamanədə də heç kim evlənmək istəmir. Evlənməyə adam tapmırsan, amma yenə də eşidirsən ki, bu tapdı, o tapdı, belə tez, belə elə. Necə ola bilər ki, belə bir insana inandı və evləndi? Günel, Amerikanlı kişilər bilmirəm, çox özlərini saf qoyurlar, evlənməyə o qədər meyillidirlər. Bir TV şou var, Sərhədsiz Datingdir tərcüməsi. Sərhəddən o tərəfə, başqa ölkələrdə yazışma ilə aşiq olub gedib evlənib dönürlər. Sonra 90 gün evliliyə çevir, nə bilim nə olur. Onlar nə bilim, deyəsən evliliyə, aldanmağa meyilli millətdir. Başları uçub da, çox ona safdılar. Amerikanlını yoldan çıxartmaq elə bu uşağı yoldan çıxartmaqdan da asandır. Mənim iş vaxtımda da olub, bəzi insanlar tanımışam ya da keçmişdə həyat yoldaş axtarıram, varlı olsun, imkanlı olsun, mənə qarışan olmasın falan filan. Hamı da tutturub Almaniya. Gəlsinlər Almaniyadan həyat yoldaş tapsınlar, evlənsinlər, olsunlar varlı. İndi tək mənim yox, həm həyat yoldaşımın da həyatına belə bir dost olub. İndi tez deyim onu. Evlənəcəm, gələcəm, varlı olacam, işləməyəcəm, ayaqlarımı uzadacam. O həyat yoldaşı mənə baxacaq deyə düşünürlər. Minimumda özlərinə bir 3 ay verirlər ki, mən o vizanı alanda gəlim tez həll eləyim. Biri də olub, bilmirəm kim olub, amma biri olub kafedə oturub tələbəlik dövründə gəlib bura, tələbə mübadilə xidməti ilə stipendiya alıb. Denən təhsilə gəlmisən, nəysə oturub ən eybəcər ya da belə baxırsan deyirsən ki, day bu mənlə danışsa şükür eləyəcək də həyatına. Eləsin tapırlar. Bir neçə müddətdən sonra belə bir illərdə kıvama gətirib onu özlərinə aşiq getirib evləndirirlər və s. Düşünürlər ki, bundan sonra qutardı da, həyat mənimdir.
Sonra da o həyat yoldaşı gəlir deyir ki, nə danışırsan, sən işləməlisən. Mənim də həyat yoldaşım bir dəfə veloturla gedib Rusiyaya. Orada couch surfing eləyiblər, yəni bir divanda yatıblar. Bir qızın qəşəng, gözəl falan, həm təhsil alırdı o dövrdə və o həyatdan da bezmişdi biraz. Atafatlı həyat istəyirdi. Oğlana necə eləyibsə, qapazlayıb onu da, indi evlənib o da 3 ay sonra nişanlanıb, sonra evlilik dövrünə gələndən sonra da bu deyir ki, qurtardı da, mən təhsilimi qurtardım, bakalavrımı Rusiyada, indi gedib Almaniyada ayaqlarımı uzatacağam. Evləniblər, köçüblər Almaniyaya, viza falan filan hər şey həll olunub. Oğlanın da ilk cümləsi nə olacaq o viza həll edəndən sonra? Başda da Ausbildung artıq. Nəsə işləməyə başda ki, sən də pul gətir də bu evə. Qız elə bir başına daş düşüb o gündən sonra. İndi təhsilini də alıb, dili də öyrənib, işləməyə də başlayıb öz pulun özü qazanır. Çünki ona hər pul verdiyi yazırdı ki, nəyə xərcləyir indi bu pulu. Arzusu olanlar Almaniyadan əl çəkin. Gedin Amerikaya. Amerikada bir həftəlik valla 3 aya heç ehtiyac yoxdur. Bir həftə dan eləyib evlənəcəksiniz. Həqiqətən o istədiyiniz ər-arvad həyatına qovuşacaqsınız. Həqiqətən evdə oturub, evi yığışdırıb hər şeyi eləyəcəksiniz. Yəni konservativ, yəni ənənəvi ailə Tredwife məsələsi. Almaniyadan əlinizi çəkin. Olmayacaq. Yoxdur elə şey. Həqiqətən yoxdur. Almanca öyrənməyin. İngiliscə öyrənin, sizə kifayət. Həm dil daha asandır. Harda qalmışdım? Hə, Arti. Artıq həyatına Arti girdi. Onlar 3 gün sonra evləndi. Arti digər yoldaşları kimi çıxır, amma təəssüf ki. O içir və nənini dəfələrcə aldadır. Yenə də onlar 3 ildən çox evli qalırlar. 1950-ci ildə Arti birdən-birə xəstə olur. Və nə təsadüf ki, bu xəstəlik nəninin piroqunu yedikdən və kofesini içdikdən sonra baş verir. Arti digərlərində baş verən simptomların eynisini göstərir. Qızdırma, qusma, qarın ağrısı və s. Burada da heç kim Nenidən şübhələnmir. Həkimlər düşünür ki, Artinin ölümü onun o qədər içki içməsi ilə əlaqəlidir. Ölüm yatağında olanda deyib ki, bəlkə də içdiyim kofedən idi. Bunu deyəndə Neni onun yanında olur və Neni gülümsəyir. Neni yenə özünü hamıya yazıq, yaz tutan dul qadın kimi göstərir və onun yanında olurlar. Həqiqətən də heç kim şübhələnmir. Çünki evlilikdən 3 il sonra olur. Bəlkə 1-2 ay sonra həmişə olsaydı şübhələnərdilər. Birində 16 il, birində 3 il. Araları yaxşı tutub ki, nəzərə gözə çarpmır. Həqiqətən aralarını yaxşı tutur. Neni qısa vaxt sonra şəhərdən köçüb gedir. Amma köçmədən əvvəl o vəziyyətdən xeyir almaq istəyir. Neninin və Artinin yaşadığı evi alovlandırıb kül edir. Səbəbi isə çox əslində böyük bir səbəbi yoxdur. Əgər o evi Neni yandırmasaydı və ya daha doğrusu təbii ki yandırdığını qəbul eləmir, alovlanıb kül olmasaydı o ev Artinin bacısına qalacaqdı. Amma yandığına görə sığorta evin pulunu Neniyə verir. Neni sığortadan pulu alır və aldıqdan sonra oradan köçüb gedir. Daha doğrusu Neni Artinin anasının yanına köçür. Artinin anası çox mehriban olur və oğlu öldükdən sonra Nenidən yazığı gəldiyinə görə Nenini yanına alır. Amma bunu edərək Artinin anası həyatında elədiyi ən böyük səhvi etmiş olur. Neni onun yanına köçdükdən bir neçə gün sonra Artinin anası birdən-birə ölür. Neni bu ölümdən heç bir xeyir əldə etmir. Ona görə də böyük ehtimal düşünmək olar ki, artıq Neni bu andan etibarən öldürməkdən həzz alır. Amma Neni heç bir səbəb vermir. Qısa vaxt sonra Neni özünə yeni bir həyat yoldaşı tapır. Təəssüf ki, amma araya bir hadisə girir. Bacısı Dafi ağır xəstə olur. Neni ailəsinə deyir ki, o təcil, yəni indi düşmək olar ki, hansı ailəsi? Təbii ki, qızı Marvin və o biri qızına deyir ki, mənim bacım Dafi xəstədir və mən təcilli onun yanına gedib ona kömək etməliyəm. Onun qayğısında qalmalıyam. Bu vəziyyət Neninin çox xoşuna gəlir. Çünki burada artıq hazır bir xəstə var. Neni Dafi'nin yanına köçəndə çox qısa vaxt sonra Dafi ölür. Ölüm səbəbi burada da eynidir. Azen.
Rafi xəstə olduğu üçün ona verilən azen zəhəri ona daha da pis təsir eləmişdi. Həkimlər amma təbii ki, bunun azenlə əlaqələndirmirlər, onun xəstəliyi ilə əlaqələndirirlər və Nəni yenə də ortadan təmiz çıxır. Ölüm sayı artıq 8-dir. Bilmirəm mən nənini hələ qınayım, qınamayım, çünki bunu edən atası olub, uşaq vaxtından bunu öz düzgün bildiyi həyata sürükləyib və oradan çəkdiyi işgəncədən işgəncəyə bir səhv eləyirsənsə, avtomatik belə deyim də çox böyük faizi ilə davam edirsən o səhvləri eləməyə. Həyatın artıq orada özün elə yazılıb. Bu tərəfdən onun aldığı psixoloji zərbələrdən, həyat tərzindən, çətinliklərdən o pozulub. Başı uşaq vaxtdan bu vaxta qədər o qədər pozublar ki, travmadan, baskıdan, bilmirəm, hələ də o Neniyə qarşı qınaq yoxdur da içim. Bilmirəm niyə pis başa düşmüyünü. Baxanda neçənci ilə gəlir. Hələ də qınağım yoxdur. Çünki bilirəm hansı həyatdan gəlib. İndiki dövrdə olsaydı qınağım 100 dəfədən çox olardı. O nəvələrinə qarşı var, amma yoldaşlarına qarşı heç bir qınağım yoxdur. Qaynanasına qarşı da düzü yoxdur, amma onu örtürük üstü. Üzdən görmürük axı. Çünki o da birinci qaynanadan çəkib, artıq qalıb da, bu insanlar da qalıb. Gərək əvvəldə o yoldaşı ilə qaynanasını öldürsəydi, bəlkə rahatlama olardı. Neni artıq evlilik elanlarına baxmır. Neni özünə yeni bir yol tapıb. Evlilik agentliyinə üzv olur. Beləliklə Neninin daha çox seçmə sayı artır. Və ən əsası da orada üzv olan kişilərin pulu olur. 1952-ci ildə Neni bu agentliyin sayəsində Richard Martin adında biri ilə tanış olur. Onlar birbaşa evlənirlər. Richard bu dəfə həqiqətən ağ atlı prensə oxşayır. Richard karizmatik, ağlı başında, Neniyə yaxşı davranır və içmir. Yəni düşünmək olardı ki, artıq Neni ağ atlı prensini tapıb xoşbəxt olar, həyatına gözəlcə sürər. Yəni drama, baby drama. Dramasız yaşaya bilməz o qadın. Ona drama lazımdır. Əgər yoxdursa o dramanı yaradar. Elə bir kraliçədir o qadın. Neni Richardı ailəsi ilə tanış eləmək istəyir. Bu ailəsində təkrar edirəm, düşünürüz ki, hansı ailəsi, bacı öldü, o öldü, bu öldü. Atası artıq o da yoxdur, o da ölüb. Amma bir insan həyatdadır hələ. Anası Lucy Richardı ailəsi ilə tanış eləmək istəyir. Anası Lucy isə bəyənmirdi. Bir neçə gün sonra anası isə qarın ağrısı çəkir. Məncə o şəxsi deyildi, sadəcə fürsətdən istifadə idi. Ola bilər, çünki anası gil tərəfindən çox çəkib, amma təbii bütün nəslin kəsdi ki, bu insan. Yox, anası da yaşı artdı, çatdı axı. Ailədə də heç kim qalmadı ki, mirası kimə qalsın? Ona qalacaq da. Yəni o sadəcə o ziyarətdə fürsət tapdı ki, hə burdan da pul götürüb gedərəm. Təəssüf ki, çox məlumat yoxdur, amma bir məlumat var ki, o qarın ağrısından sonra Lucy ölür. Siz indi düşünərsiniz ki, indi hər şey əladır. Richard yaxşı ərdir, Neni isə xoşbəxtdir. Təəssüf ki, elə olmur. Richardın, yəni o hadisədən sonra bir məlumat əldə edir Neni. Neni Richardın keçmiş sevgilisi ilə hələ də görüşdüyünün xəbərini tutur. Neninin anasının ölümündən 3 ay sonra Neninin 4-cü həyat yoldaşı Richard ölür. Simptomları eynidir. Əslində polis artıq anlamalı idi, amma bu ölümlər həmişə ayrı-ayrı şəhərlərdə baş verdiyinə görə polislər anlamır. Və bu podkastda nələr görmüşük, bir-birinə bağlı deyillər. Bu şəhərdə yediyin qələti o şəhərdə eləsən, onsuz da heç kimin bir-birindən xəbəri yoxdur və o dövrdə adicə burnun ucunda oynayan, hətta sübutlarını əlinə veriblər. Onu dəyərləndirməyərək, hələ ondan illər keçib davam eləyirsən cinayəti və ona da göz yumulurdu. Yəni indi edə bilmərsiniz təbii ki, amma o dövrdə mən buna təəccüblənmirəm düzü. Hələ bunun üstü daha çox üstü örtülü qalma ehtimalı var. Neninin artıq 50 yaşı var. Bu arada bir şey də bildirim, məlumat verim. İndi artıq şəhərlər arası əlaqə var. Yəni hələ bilməyin ki, bu indi də elədir. Neni artıq 50 yaşı var. Artıq o həqiqi sözün əsl mənasında bir nənədir. Amma o yaşlıdır və yaşı getdikcə də artır. Təbii ki, bizim vaxtda bu yaşlı sayılmaz. 50 yaş bizim üçün bu hələ gənc bir yaşdır.
Yəni əgər burada izləyicilərdən birinin 50 yaşı varsa, yəni düşünməyin ki, siz qocasınız, qoca deyilsiniz, amma o yaşlar üçün bu qoca bir yaş sayılırdı. Artıq Neni özünə yeni bir həyat yoldaşı axtarmaq istəyir. Neni üçün amma bu artıq çətinləşir. Nə qədər çətin olsa belə, o yeni biri ilə tanış olur. Samuel Doss adında biri ilə tanış olur. Samuel da həmçinin həyat yoldaşını itirib. İndi düşünməyin ki, Samuel öz həyat yoldaşını öldürüb. Xeyr, elə bir şey yoxdur. Samuel'ın əslində keçmişi çox pisdir. O bir maşın qəzasında həm həyat yoldaşını, həmçinin də uşaqlarını itirib. Və Neni bu fürsətdən istifadə eləyərək özünü yazıq kimi göstərir və Samuel'la bir bağ qurur. Və onlar bir-birinə aşiq olurlar. Və Neni ilə evlənir və onlar bir yerə köçürlər. Samuel digərlərindən biraz fərqli olur. Pullu olur, içmir, amma pulunu çox sevir. O hesabını özü kontrol eləyir və Neniyə bank girişini vermir. Neni amma içki almaq istəyir, siqaret almaq istəyir və ona görə də pula ehtiyacı olur. Amma Neni həmçinin işləmək istəmir. Qısası Samuel'dan həmişə xahiş edir ki, bank girişini versin, amma Samuel vermir. Nəticədə Neni çox əsəbləşir və Samuel'ın üzərinə ki, həyat sığortası bağlayır. Yəni bir dənə yetmədi, 2 dənə. Baxmırsan ki sözümə, istədiyimi vermirsən ki. Sənə mən siqorta bağlayaram üstünə, sonra görərsən sən. Bundan sonraki elədəcəyim təhdiddir bu mənim həyat yoldaşıma. Ağlımda. Almaniyada biraz çətindir o sığortalar məsələsi. Onun da hələ rüsumu var falan. Çünki biz də bağlamışdıq. Nəysə, yaxşı gedəndə toxunmur, bir pirçimin görəndə öldürür. Amma Yəni- verilsin, pul verin. Ona görə qınaya bilmirəm də. Hamısına biri içir, biri aldadır. Aldatmadan sonra da bir pirçimin görəndə öldürür. Məncə bu o pirçimi olmasaydı öldürməyəcəkdi. Ortasını tapsaydı, əgər qəşəng buna hər ay ya da hər gün pulun versəydi, istədiyini aldırsaydı, yəni insanlar yoldaşınıza istədiklərini alın, yoxsa həqiqətən arsenlə bitəcək sonunuz. Evlənirsən, istəmirsən yoldaşın evlənsin, ver də bu zəhirmara qalmış pulu, ver də qoy xərcləsin, evə nəsə alsın. Sonra deyir, nə var yeməyə? Ala var da bir şeylər. 1954-cü ilin sentyabr ayında Neni Samuel'a 2 dilim piroq verir. Samuel yenə həmin simptomları göstərir o piroqları yedikdən sonra və o həkimə gedir. Həkimlər ona kömək edir və elə görünür ki, o piroqdan az yeyib, ona görə zəhərləndikdən sonra ölməyib. O sağlam bir vəziyyətdə Neninin yanına geri qayıdır. Neni bunu görür və əsəbləşir. Neni özünə əsəbləşir. Görünüşə görə mən zəhərin miqdarını düzgün tutturmadım deyə düşünür. Samuel bir kofe içir. Daha doğrusu Neni Samuel'a bir kofe düzəldir və bu dəfə zəhərin miqdarının düzgün tutturmaq üçün normadan daha fazlasını o kofenin içinə tökür. Samuel kofeni içdikdən bir neçə saniyə sonra ölür. Aldı de, saniyə fərqi oldu. Artıq nə danışırsan? Həkimə getmək nədir? Nəfəs saniyə arası var. Ağzına qurtumla bir keçindirdi. Hıjın sürəti ilə. Əsəbə bax. O deyirləri bir qaşıq suda boğaram. Valla bir qaşıq kofedə boğaram səni. Bu ölüm hadisəsi isə çox ağır nəticələnəcək Neni üçün. Səbəbi isə Samuel həkimlər tərəfindən xilas olunduğu üçün və sağlam bir şəkildə evinə geri döndüyü üçün bu həkimlərə biraz qəribə gəldi. Və artıq polislər bu hadisədən sonra oyanır. Həkimlər və polislər əlaqəyə girirlər və artıq hadisəyə daha dəqiq baxmaq qərarına gəlirlər. Polislər və həkimlər Samuel'ı otopsiya etmək istəyirlər. Neni nədənsə həqiqətən bilinmir niyə buna razı qalır. Razı qalmasının səbəbi bilinmir dediyim kimi, amma məncə elə düşünürəm ki, Neni artıq o qədər çox insan öldürüb ki və o heç vaxt tutulmayıb ki, o artıq özünə o qədər inanır. Ona da deyən ki, içəncə düşünür ki, mən tutulmaram. Ted Bundy-dəki kimi. Zaten mən tutulmaram, nə eləsəm belə. Yəni
27 ildən çoxdur insan öldürür və tutulmayıb. Neni otopsiyaya razılıq verir və əslində buna razılıq verdikdən sonra o şəhəri tez tərk eləmək istəyirdi. Amma bu dəfə hər şey fərqlidir. Digər həyat yoldaşları ilə bir neçə il evli qalır. Samuels'la amma yalnızca bir il belə olmadı. Beləliklə ətrafında olan insanlar Neniyə güvənmir və hamı Neniyə qarşı şübhəli yaxınlaşır. Polis Nenini sorğu-suala dəvət edirlər. Polis Nenidən otopsiyaya qarşı olub-olmadığını sual verirlər. Neni xırdayaraq deyir ki, "Hə, əlbəttə, yoxsa başqalarının da başına gələ bilər." deyə cavab verir. Təbii ki, o elə gülüb-gülmədiyini bilmirəm. Mən bunun yansı belə xəyal edirəm. Ümumilikdə Neni bütün sorğu zamanı xırdayıb və gülürdü. O həmişə xırdayırdı. Polis belə bir şey heç bir zaman görməyib. Yəni polisin baş şübhəlisi gülür, zarafat eləyir və bütün polislərə yaxşı davranır, onlarla yaxşı əlaqəsi olur. Neni həm sevimli, həm də psixi xəstə kimi görünürdü. Sizə bir şəkil göstərim. O şəkli təbii ki, sizə də paylaşacağıq. Sizcə bu qadın xəstə kimi görünür yoxsa yox? Hə, mən buna qaranlıqda görsəm təmiz psixodur. Gözləri çox pis baxır. Mən buna uşağımı 5 dəqiqə vermirəm. Çox pis görsənir. Geyimi, açqısı, dodağı falan yox, amma o gözlər çox şey Elə deyir. sifəti görsənir ki, şeydir. O olur, cadı olur, evinə uşaqları yeməyə dəvət eləyir. Polis indi Neninin keçmişini sorğulayır. Onlar Richardı soruşurlar. Neni deyir ki, mən elə birini tanımıram. Richard kimdir? Amma polis onların evli olduğunu %100% bilirlər. Çünki onların evlilik sənədləri əllərindədir. Evlilik sənədini Neniyə göstərirlər və Neni gülür ki, "Ay, mən görünüşə görə sizə yalan danışdım." Artıq Neniyə qarşı sonsuz sayda sübut var və Neni artıq hər şeyi tək-tək etiraf edir. Həkimlər digərlərin bədənlərini də otopsiya edirlər və hamısının bədənindən azin zəhəri çıxır. Onlar Neniyə nə tapdıqlarını deyir və Nenidən xahiş edirlər ki, öz ağzı ilə etiraf eləsin. Əgər siz istəyirsinizsə mən hər şeyi etiraf edim, onda mənim bir sevgi romanım var, onu mənim əlimdən almışdınız. Onu mənə verin, hər şeyi etiraf edərəm. 100% onun içində zəhərini gizlədib. Bəlkə aralarını kəsib kitabda. Xeyr, o prensin yəqin romanını oxuyub, o onun xəyalı ilə yaşamaq istəyir ömrünün sonuna qədər. Sevgi görməyən bir insan, sevgi romanı var, yəqin ki, o romanın içində yaşayırdı, nə yaşayırdısa, özünü o romanda tapırdı. Neni 8 cinayəti etiraf eləyir. 4 həyat yoldaşını, bir nəvə, bir qaynana, bir qız və öz bacısı. Bir qızı ilə bir nəvəni qəbul eləmir. Etiraf sırasında Neni ancaq xırdayırdı və Neni etiraf eləyir ki, o artıq növbəti həyat yoldaşı ilə əlaqə, ünsiyyətə girmişdi və onun da ölümünü belə planlamışdı. Yəni evlənmədən o artıq beynində hər şeyi qurmuşdu. 1953-cü ildə Neninin məhkəməsi olur. Məhkəmədəki insanlar və yargıçlar elə bir şey heç vaxt görməyib. Neni çox səmimi və sevimli görünür. Ancaq gülümsəyir və ona bunu niyə eləməsi sualını verdikdə güləyərək deyir ki, "Ay, bu çox bəsit bir sualdır. Onlar məni bezdirmişdi." Neni hakim tərəfindən ölüm hökmü alır. Amma Neni bu qədər gülüb xırdadığına görə onun psixi xəstə olduğunu deyirlər və Neni öldürülmür, ancaq həbsə düşür. 1959-cu ildə leykoz, qarın xərçəngi xəstəliyinə tutulur və ölür. Nə qəribədir ki, öldürdükləri insanların eyni simptomların daha ağır formasının özü yaşayaraq ölür. Deyirlər, elədiyini bu dünyada çəkmədən o dünyaya köçmürsən. Yəni çəkdirdi, çəkib elə o dünyaya köçdü. Ona görə karma deyilən bir şey var. Mən ona inanıram həqiqətən. Kim kimə pislik edirsə, o pisliyi gec-tez geri alıb elə köçəcək. Yəni
bu dünyada günahlarını çıxardıb elə gedirsən, mən elə bilirəm. O psixi xəstədir, amma səbəbsiz də deyil axı. O həyat onu o qədər o hala salıb ki, o yolu seçib gedib. Amma çəkib gedib də. Bəli, yəni atasını öldürə bilməyib, o onu nətər bezdiribsə həyatdan öldürə bilməyib. Ona görə bundan sonra həyatına kim gəlibsə, kimlər onu bezdiribsə, bir-bir, yəni mən qərar verirəm, istəmirəm belə. İndi uşaqları bilmirəm, həqiqətən o artıq insanlıqdan çıxmış bir şeydir. Amma uşaqların da heç bir də günahı yoxdur. Yəni uşaqları niyə elə eləyib, başa düşə bilmirəm. O psixi ilə oynayıblar. Günəli uşaq vaxtı o qədər travmalıb ki, psixi durumu çönüb onun. İndi uşaq 5 yaşından bilirlər nə eləmək lazımdır və qoymazlar onlara elə. Valideyn də olsa qarşı hərəkət eləsin. Qaldı ki, o devirdə nələr çəkib yazıq. Ona görə yarı 50-50-dəyəm o. Mənim cinayətim bu gün burada tamamlanır. Reaksiyaları əslində mən fərqli təsəvvür etmişdim sizdən. Daha çox Neniyə qarşı əsəblə, daha çox onu Nəvəni çıxmaq şərti ilə. O indi maskulin cinsləri sayıram sadəcə. bu gün bu qədər. Bunun dokumentasiyaları var, kitabları var. Əgər sizə maraqlı gəldiysə, Black Widow adında bir kitab var. Onu tövsiyə edirəm. Açıqlama yazarıq. Adın yazarla birlikdə istəyən axtarar, tapar. Növbəti dəfə sıra gün elə gəlir. Heyecanla gözləyirəm o günü, sizə ki danışım. İndi sizlə vedalaşaq. Gələn dəfə eşidənədək hələlik. Hələlik. Hələlik.